Endi hazır ata-anla ballan tarbiyeleşti. Nem işitibatadı degende 3 xil metod işitibatadı. Birisi qaqşash. Qaqşash arqalıq, jili bulaş arqalıq, özün kontrolluq yuqtuş arqalıq balla qaqşap tarbiyeleştiymiz. İkincisi jo dese qattıq tutup vaqıra ballanı. Yaxşı bala, yani gep anlaydigan bala qilishni ular yaxşı farzand tarbiyeleş deb oylaydı. Üçüncüsü olsa bazı ata-anla bütünle içi bitip, yani şartsız muhabbet arkalık, meyli hatalık kıyısın, meyli doğrunu kıyısın, balısı gəmmin əsini təminləyip bir iş arkalık, yani yüzünün muhabbetini kontrol kımmıqan aldı. Çeksiz muhabbetlə tərbiyyəyə var. Qaqşaş, çın tutup yaxşı balı kılış, gep anlayan bala. Üçüncüsü, şartsız muhabbet. Əmniyyət bu üçlüyü isə məqlub buldu. Neymiş ki? Qaqşaş. Qaqşaşın iki kemçilik var. Birincidən siz balınız doğrusu da, biz kinki dərslərdə təfsili sözləyimiz, siz qaqşıqan vaxtda çoxum siz balınızın kemçilikini diqqət qılsınız. Yəni, rəsimdə qağız deyisiniz. Gerçi sizin məqsdiniz yaxşı, niyetiniz yaxşı balınızın kemçilikini yok qılıb etmək üçün. Amma bu yaxşı niyetiniz naçar nəticə gətirib çıxar. Yəni məlum adamın kemçilik məyli balı olsun və yolçu olsun, bunun kemçilikdən qaqşaş şu kemçilikini yıqayt edir. Bu birinci məqlub olduğu nöqtə. İkinci qaqşaşla yan bir xil acizlik nəmə deyən vaxtda siz qaqşığan vaxtda balınızı şərtləb qoysunuz. Şərtləb qoysunuz deyən nəmə isə bala fəqət atanı qaqşığanda, ya ki atanı qarğan vaxtda atanın küzetken vaxta yaxşı balı olu aldıgan, əgər şunda al, qaqşımısa, hiç çıxınmaydıgan turu alıdı. Qaşanlışı durdan da. Bir gün uxtıqçı bir baldan sorabdı, sen bugün nemiş tapşırıq işlemedin, desə bu bala, bu tapşırıq işlemezdikken, men dek məsləməz, bu apamın xatalıq, bu apamın qanda xatalıq, desə, çünki apam tüngen, man qaqşımıqan, deyip çapır. Demek, bu bala fakat bu yerdeki tapşırıq işləşi qandaqdır özünün xuşallıqını tepiş üçün məhz. Bəlkə neməsə apısının qaqışdın kep qələvatqan. Şu nurğun balanın dəsini ügünüşki xoş axmasıq neməni nədən kep çıqqansa bunu mu bülüb-bülmək ata-anla qaqşaş arqılıq şəkilləndirib qoyğan bir xal şərtləş. Biz dorsi ifqdini tunuş bitəyli dorsi ifikti deyilgən bir xil alet var, dorsi ifikti. Bu qanda xalet digəndə, bu bir iki aydın kəgən. Burun bir buvay barkən, bu buvay çütufla avasa, üç bala bu buvayla uyudan sırtıq əxləy sandıqın tip oynabdı da. Şələn buvayla o qız buzulub getib, çıxıb, ballağa qaqşmabdı, bıraq mındaq debdi. Balları, muş əxləyçilikini tipşinla bək yaxşı oldu. Muş avazla qulqumuşunda yıqıvatıdı. Şun mən bir xil təsirlindim sildim. Şun mən sildigə kündə 5 qoy birimə. Müşün tip bəgirlik olur. Çünki bu ballı digən asmandın altın çıpağın xoşlaq idi. Həm tip oynaydı. Həm 5 qoyun alırdı. Şunlar təxim ayacağın işçidə tipdi. Əyət çüştü bul yanı kepti. Bu ay çıxıbdı. Balları bugün səl qulab qısa qulab qaldı. Bugün 2 qoy birib duray. Dedik ki, ballarının səl açıq kepti. Çünki bu 5 qoy bir dəqa deyim, 2 qoy ulap qaldı deyib. Bab da həmdə 2 qoy olsun, pul qo deyib de, burun qıdək qızğınməz. Çilek, əxləysan qın tipiş. Üçüncü günü kepdəmdə. Üçüncü günü kəlgən ikin, buva yanı çıxıbdı. Balları, bugün qolan bəkli qısqa, bugün bakalıq bir çilekin tip bir anla. Degən ikin, bu balla, şuna olan, biz nimi deyib bakalıq deyib dikəmimiz, tepməyimiz. Deyibla, çilek tipişdən vazgeçib gitik qapdı. Demek bu boğayının bu işletken usul neyimi düşündürü vattı o deyse aval balla çilekine hoşallık için tepkendi. Ama ikinci olsa pul için tepişki başladı. Şuradan pul az işki başlaganda bulanın çilekine tepiş muttası mı tüvelledi en ahir tepmedi deyin ki. Demek bazı vaxtlarda əsli ügün iş kılış, tırışış, bir hoşallık aylangan vaxta adem de içkanda bir kılılıkı
Japa iş kıldığı aşı olmaydı. Ama tırışış kandaktır bir mutlağa bağlanıp kalsa, yani atanısının kakışının keçiş kaynıp kalsa, ya konması atanısının tılışının keçiş kaynıp kalsa, ya ki atanız pul yürüyüş arkalık bunu kıygan olsa, bu kıl mutlağa olan şekillenge her kandak ünüş kılış suyla, ya kum tırış suyla mağlup buldan gibi. Bana bu kakış açıdan demişseydik, yani de itersizlik.